Molla rejimi hakimiyyətə gəldiyi bir gündən bəri Azərbaycan dili, Azərbaycan mədəniyyəti, milli məsələlərlə bağlı bizim milli fəalların həbsi, güllələnməsi, edam edilməsi prosesi müntəzəm olaraq bugünə kimi davam edir. Üstəlik, bu rejimin yeritdiyi siyasət bütün qonşularla münaqişə siyasəti olur. Çünki fikir verin, İran İslam Respublikası yarandığı bir gündən qonşularına qarşı aqressiv siyasət həyata keçirir. Yəni, Şiəlik adı altında bunlar farslaşma siyasətini, farsların nüfuz dairəsinə alınma siyasətini həyata keçirirlər. Yəni, İslam bayrağı altında Şiəliyi adı altında Fars şovinizmini ixrac etməyə başlayıblar. Ətraf ölkələrdə Şiəliyi ixrac etməklə milyardlarla vəsaitə tələb olunan silahlı qruplaşmalar saxlayıblar. Mesela İraqda, Suriyada, Fələstində, digər ölkələrdə. Eləcə də digər yerlər. Bizim Azərbaycan özündə də bunlar adamları var. Bu qruplaşmaları saxlamaq üçün milyardlarla pul xərclənir. İqtisadiyyat çöküb. Bunların yeritdiyi yanlış siyasətin nəticəsində bütün qonşularla fikir verin. Bugün müsəlman dünyasında bir ölkə də belə İran İslam Respublikasını müdafiə etmir. Səbəb İranın yeritdiyi qonşu ölkələrə qarşı aqressiv siyasət, Şiə inqilabını ixrac etmək olur. Və məhz ona görə də bugün İran İslam Respublikası tək qalır. Və bu məsələdə eyni zamanda burada milli azlıqlar, düzdür, biz orada milli azlıq deyilik. Azərbaycan türkləri milli çoxluqdur. İran İslam Respublikasında yaşayan əhalinin böyük hissəsi türklərdir. Və onlara qarşı da aqressiv siyasət bu gün də davam etdirir. Milli fəalların təqib olunması, həbs olunması, asılması prosesi davam edir. Ona görə də bu hal uzun müddət davam gətirə bilməlidir. Bu gün baş verən hadisələrin də əsas səbəbi bunlar.